Zəngilanda ilk ağıllı kəndin, ağalının sakinlərinin ixtiyarına verildiyi günlərdə Bakının regionun ən böyük texnologiya festivalına, Texnofestə qucaq açması heç də təsadüfü görünmür. Dünyanın qabaqçıl trendlərinə, innovativ çağırışlarına adekvat reaksiya verən Azərbaycan bu yanaşmanı Qarabağın bərpasında nümayiş etdirir. Eləcə də innovasiyaların ölkəmizə gətirilməsi bütün sahələrdə və ölkənin hər bir yerində tətbiqini davamlı inkişafın əsas təməl prinsiplərindən biri kimi qiymətləndirir. Texnofest, Aviasiya, Kosmos və Texnologiya Festivalının ilk dəfə Türkiyədən kənarda, məhz Azərbaycanda keçirilməsi isə həm də iki ölkənin münasibətlərinin, dostluğunun növbəti təzahürü, o cümlədən texnologiyalar sahəsində ardıcıl əməkdaşlığının göstəricisidir. Bugün Texnofest bizim birliyimizin növbəti nümayişidir, onun təzahürüdür. Texnofest elm, inkişaf, bilik, texnologiya bayramıdır. Və Texnofestdə iştirak edən gənclər əminəm ki, bu tarixi günü hər zaman yadda saxlayacaqlar. Və bir neçə gün bərabər olan Türkiyə və Azərbaycan gəncləri artıq bir ailə kimi bir-birinə yaxın oldu, bir-birini tanıdı və əminəm ki, gələcəkdə də daim bir yerdə olacaqlar. Azərbaycan və Türkiyənin yeni texnologiyalar sahəsində əməkdaşlığının ən bariz nümunəsi 2-ci Qarabağ müharibəsində özünü göstərdi. Azərbaycan ordusunun müasirləşdirilməsində əhəmiyyətli rol oynayan qardaş ölkənin istehsalı olan pilotsuz uçuş aparatları, bayraqdarlar düşmənin kabusuna çevrildi. Bu, Səma Fatihinin işğalçıya vurduğu zərərin həcmi katastrofik idi. Çox mutluyuz ki, qardaş Türkiyənin gəlişmiş hərbi sənaye kompleksi gözəl bu SİHA-ları və İHA-ları üretmeye başlamışdır. Və Azərbaycan Türkiyənin dışında ilk ölkələrdəndir ki, bu SİHA-ları alabildi. Və mən artıq bunu söyləmişdim. Yalnız SİHA-larla, Türkiyə üretimi olan SİHA-larla 1 milyard dollardan dərində olan 1 milyard dollar erməni silahlı texnikası imha edildi. Texnofest şübhəsiz həm də mühüm siyasi mesajları ilə xarakterikdir. Qüdrətli dövlət o dövlət deyil, hansısa ki, misal üçün bir neçə milyonluq ordusu var və yaxud da elə bir dövlətlər deyil, hansıların ki, çoxlu nüvə başlığı var. Qüdrətli dövlət o dövlətdir, hansısa ki, misal üçün ən sürətli modemi var, misal üçün geniş pek şəbəkəsi var, hansı misal üçün çox belə götür, inkişaf eləmiş mikroskemlar, yarım keçiricilər istehsalını həyata keçirdə bilir. Hərbi sahədə və yaxud da qeyri-hərbi sahədə texnoloji və innovasiyalara belə qədəm qoya bilər. Baxın, bu kontekstdə biz götürəndə biz görürük ki, Türkiyə həqiqətən də çox böyük bir uğurlara imza atmışdır. Texnologiya festivalı həm də təhsil, elm və mühəndislik sahələrində əməkdaşlıq üçün yeni imkanlar açacaq. Bu sahədə tədqiqatlarla məşğul olanlar, eləcə də gənclər üçün yeni motivasiya qaynağına çevriləcək. İnanıyoruz ki, bu başlanğıcın ilerleyen süreçlerde bu ülkenin teknoloji gelişimine ve teknoloji startuplarının ortaya çıkmasında çok önemli bir adım olacağını inanıyoruz. Bugün burada yarışan gençlerimizin her birisi yarın bu alanda startuplar, girişimler kuracaklar. Öbür gün bu alandaki bu ülkenin teknoloji ihtiyacını bunların, bu gençlerimizin kurduğu şirketlerle giderecekler inşallah. İki ülke arasında imzalanan rəqəmsal transformasiya ve texnoşəhər sahələrində əməkdaşlığının inkişafı ilə bağlı iki saziş de bu istiqamətdə tərəflər arasında əməkdaşlığın yeni fazaya keçdiyini təsdiq edir. Vüsal Mətləb, ASTV Xəbər.